Ölkəmizdə əmək münasibətlərində innovativ dəyişiklikləri nəzərdə tutan əmək və məşğulluq alt sistemi, əmək və məşğulluq sahəsində islahatların yeni və mühüm hissəsidir. Bu alt sistem işə götürənlərin kadr məsələləri ilə bağlı işlərinin daha çevik və rahat yerinə yetirilməsini dəstəkləyir və əmək münasibətlərini tənzimləyir. İşə götürənlərin fəaliyyətini təmin edəcək bölmələrdə işə götürənin kabineti, təşkilatın profili, strukturu, fəaliyyət sahəsi, hüquqi ünvanı, nizamnaməsi, ştat məlumatları və s. barədə informasiyalar yer alır. Alt sistem vasitəsilə ştat cədvəllərinin formalaşdırılması, vakansiyaların və vakansiya tələblərinin təqdim edilməsi, müxtəlif növ əmrlər, o cümlədən əmək müqavilələrinin elektron qaydada bağlanması, müqavilələr üzərində əməliyyatların aparılması, müqavilələrin elektron imzalanması imkanları təmin edilir. Əmək və məşğulluq alt sistemi işsiz və iş axtaran şəxslərin aktiv məşğulluq proqramlarına əl çatanlığını daha da artırır. Bu elektron platforma həmçinin ölkənin məşğulluq xəritəsini, məşğul şəxslərin reyestrini, mərkəzləşdirilmiş karyera portalını, işə düzəlmədə vasitəçilik üzrə vahid reyestri əhatə edir. Əmək və məşğulluq alt sistemi qeyri-formal məşğulluğa nəzarət informasiya ehtiyatının da təkmilləşməsinə imkan verir. Alt sistem vasitəsilə risk əsaslı elektron auditin aparılması, elektron birja və elektron peşə təlimi, məşğulluğa cəlb olunmanın çevik təşkili də nəzərdə tutulur. İşsiz və iş axtaran şəxslər barədə real mənzərəni əks etdirən və daim yenilənən məlumat bazasına malik alt sistem, nazirlik, vətəndaş və işə götürənlər üçün nəzərdə tutulan 3 fərqli moduldan ibarətdir. Əmək münasibətləri dəyişir.